Qədim türklərin tarixi də qədimdir. Onların hər birində keçmişin məqamları əks olunur. Keçmişə səyahət, sirli məzarlar, silahlar və fərqli eksponatlar. Qədim tarixə malik türklərin minillik keçmişi məhz bu abidələrdə əks olunur. Bu tarix Ankara'da yerləşən Anadolu Mədəniyyət Muzeyində qorunub saxlanılır. Hal-hazırda biz dünya təvə olaraq Türkiyənin Ankara şəhərində yerləşən Anadolu Mədəniyyətlər Muzeyindəyik. Burada 15-20 min arası eksponat qorunub saxlanılır. Bu eksponatlarla yaxından tanış olmaq üçün bura gün ərzində minlərlə insan axın edir. Muzeydə olan hər bir abidənin və əşyaların özünə məxsus tarixi var. Sanırım 15-20 bin arası eser var şu anda. Tabii toplam eser sayısı 200 bin müzenin eser sayısı yaklaşık yani. Onun işte böyle bir kısmı sergileniyor. Valla her ilin müzesi her var. Her ilin özünün ayrıca. Tabii tabii. Ve bazı illerde birden fazla müze var. İlçelerde müzeler var. Mesela Muğla Müzesi var. Muğla Müzesi'ne bağlı Bodrum Müzesi var, Sualtı Müzesi, Milas Müzesi var. Yani mesela Hitit devleti Anadolu'ya özgüdür, özgün bir uygarlıktır. Hani Roma devleti, Roma İmparatorluğu İtalya'da da vardır, Anadolu'da kıyılarda da vardır ama Hitit buraya özgüdür. Frig keza öyle. Ben çektim onu. Frigler, Urartular. Bunlar hep Anadolu'ya özgü uygarlıklar. Bu orta salonda taş eserlerin sergilendiği salon. Onlar da geç Hitit dönemi. O da Anadolu'ya özgü bir. Güneydoğu Anadolu'da, Güney Anadolu'da yaşamış. Demir çağı dediğimiz M.Ö. 1. binde yaşamış bir uygarlık. Ve o da özgündür, Anadolu'ya özgüdür. Neolit, qədim Tunç və digər dövrlərə aid eksponatlar ziyarətçilərin marağına səbəb olur. Tarixi eksponatlar sırasına Assuriya, Hitit, Urartu, Roma və digər qədim dövlətlərin əşyaları daxildir. Tarixin qədim və nadir incilərini görmək üçün buraya yüzlərlə ziyarətçi axın edir. Onlara eksponatlar barədə ətraflı məlumatlar verilir. Lakin türklərin tarixi hələ bununla bitmir. İntisar Ədalət qızı İlahə Yəhyəyeva, Dünya TV, Ankara.